31 min nəfər əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirən Əlirzalı, Xanqərvənd, Səfikürt, Tapqaraqoyunlu avtomobil yolu uzun illər istismar olunmadığından və yolun hərəkət hissəsində çökmələr, sürüşmə xarakterli deformasiyalar əmələ gəldiyindən yolun əsaslı şəkildə yenidən qurulmasına ehtiyac var idi. Çünki yolların bu cür vəziyyətdə olması yaşayış məntəqələri arasında nəqliyyat əlaqəsini xeyli çətinləşdirirdi. Əhalinin rahat gediş-gəlişinə maneə yaradırdı. Bu yüzdən söz gedən yol dövlət başçısının tapşırığı ilə respublikada təmir və tikintisinə ehtiyac olan yolların siyahısına daxil edilərək burada təxirə salınmaz tədbirlərin icrasına start verildi. Avtomobil yolu texnoloji ardıcıllığa uyğun olaraq 2 hərəkət zolağı enində 4-cü texniki dərəcəyə uyğun olaraq yenidən qurulur. Layihə uyğun olaraq yolun torpaq yatağının bərpası üçün yararsız qrunt müxtəlif dərinliklərdə qazılaraq çıxarılır, əvəzinə çınqıl quruntu tökülərək küpləşdirilir. Yolun reliefdən aşağı olan hissələrində torpaq yatağının qaldırılması üçün yararlı qrunt tökülərək yayılır. Yolun genişləndirilməsi işləri aparılır. Bundan başqa torpaq yatağı hazır olan hissələrdə isə yeni yol əsası inşa edilir. Yol əsasının alt layının tikintisi optimal qırmadaş, üst layının tikintisi isə qum çınqıl qarışıqlığı ilə aparılır. Artıq layihənin Əlirzalı və Xanqərvənd ərazilərinə əhatə edən hissələrində işlər yekunlaşıb. Yeni yol və təhlə kəndləri ərazilərində isə asfalt beton döşənməsi işləri icra olunub. Hazırda yolun çiyin hissələrinin optimal çınqıl materialı ilə bərkidilməsi işləri aparılır. Aşağı Ballıqaya, Nərimanlı, Zeynallı ərazilərində isə yol əsasının tikintisi həyata keçirilir. Avtomobil yolunun altından su ötürülməsini təmin etmək məqsədi ilə mövcud boruların yeniləri ilə əvəz olunması, zəruri yerlərdə yenilərinin inşa edilməsi layihədə nəzərdə tutulan işlərdəndir. Bu məqsədlə düzbucaqlı su keçidlərinin müxtəlif diametrli dəmir beton su ötürücü boruların tikintisi işləri də aparılıb. Qeyd edək ki, layihəyə uyğun olaraq Səfikürt və Əlirzalı kəndləri ərazisində istismar müddətini başa vurmuş iki mövcud dəmir beton körpülərin təmiri nəzərdə tutulurdu ki, artıq bu bərpa işləri də yekunlaşıb.